Əziz tamaşaçılar, dövlət qaçqın və məcburi köçkünlərin sosial şəraitini yaxşılaşdırılması istiqamətində davamlı tədbirlər həyata keçirir. Onların sosial və maddi rifahının yaxşılaşdırılması ölkə başçısının şəxsən nəzarət etdiyi əsas məsələlərdən biridir. Prezident İlham Əliyevin məcburi köçkünlər və onlara bərabər tutulan şəxslər üçün vahid aylıq müavinətin artılması haqqında sərəncamı da bu məqsədi daşıyıb. Sərəncam əsasən bu qəbildən olan şəxslərin vahid aylıq müavinətlərinin məbləği 50% artırılıb. Son 10 ildə qaçqınların və məcburi köçkünlərin sosial problemlərinin həlli dövlət siyasətinin prioritet istiqamətlərindən biridir. Bu müddətdə Prezident həmin təbəqədən olan insanların sosial şəraitinin yaxşılaşdırılması ilə bağlı 51 fərman və sərəncam imzalayıb. İmzalanan sərəncamlardan biri də onlara vahid aylıq müavinətin verilməsi barədə idi. 2017-ci ilin fevralın 1-dən etibarən verilən müavinətlərin məbləği 2018-ci ilin martın 1-dən sıx müvəqqəti məskunlaşma yerlərində qazlaşdırma vəziyyətindən asılı olaraq adam başına 22 və 40 manat müəyyən olunub. Ölkə başçısının yeni sərəncamından sonra bu məbləğ yarı-bayarı artırılacaq. Həmin məbləğlər müvafiq olaraq 50% artırılır və 33 və 60 manat təşkil edəcəkdir. Hazırda məcburi köçkünlərdən 81.476 nəfəri 22 manat müavinət alır, 415.081 nəfəri isə 40 manat məbləğində vahid aylıq müavinət alır. Vahid aylıq müavinətin artımı 496.557 məcburi köçkünə şamil olunacaq. Artım aprelin 1-dən hesablanacaq. Eyni zamanda bu ilin sonuna kimi daha 5500 qaçqın və məcburi köçkün ailəsi yeni mənzillərlə təmin ediləcək. Sabir Bilalov, İlham Hikmətoğlu, ARB Xəbər.